Atam Babek, anam Tomruz, şamanam Şervin Nişan, təbiyyətin dəlis oğlu. Mən həyəcan oğluyam, Oğuz Beylər Məclisindən suvarılıb çıxmışam. Sınaqlardan soğuşmuşam, mən intiham oğluyam. Astaranın göy meşiyə uşaqcan bələnmişəm. Anam Xəzər döşlərindən dümsülüb əmmişəm. Qaradağda çiçəklənib, Tərbizdə güllənmişəm. Bərziqanın süngünündə dürrü mərzan oğluyam. Qara gündə soğudan düşməz, göy polatdan bərkəm mən. Geyimimin arxası olmaz, geri dönməz türkəm mən. Köhnə Bakı, qoca Tərbiz, yıxılmayan ərkəm mən, Kələybərin bəz qalası, al Cavidan oğluyam. Hun qoşunu yermənlərə qalib edən fərmanam, Atilanın qılıncından törələnmiş osyanam, Tatar elim Albanıda qovzadığı tuğyanam, Çin duvarın qılıncından yapın yazan oğluyam. Dağıstanda al qoşuna qabarılan qaflanam, Şeyh Şamilin sinəsində körülüyən volqanam, Sanakqala döyüşündə soyu bəlli əslanam, Malazgət meydanında al pərsalan oğluyam. Tarix məni yaxşı tanır, dediyimdən dönmərəm. Sinəm obli savalandı, alışanda sönmərəm. İntisərəm, türk qanım var, zirvələrdən emmərəm. Bu yerlərin sazlı sözlü, mən bir ozan oğluyam. Sağ ol, David bəy.